Görə. Müdafiə Nazirliyinin müvafiq komissiyası tərəfindən vətən müharibəsi iştirakçılarından təqdim olunan 84.423 nəfərin adı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Zəfər Alt sisteminə daxil edilib. Hazırda bu vətəndaşlara müharibə veteranı vəsiqələrinin verilməsi prosesi paytaxt və digər bölgələrdə mərhələli şəkildə həyata keçirilir. Bugünə dək müharibə veteranı adı və vəsiqəsinin verilməsi üçün təqdim olunan 4.300 nəfərin məlumatlarının dəqiqləşdirilməsi məqsədilə əlavə zəruri sənədlər tələb olunduğuna görə yenidən baxılması üçün geri qaytarılıb. Bundan başqa 1188 nəfər vətəndaşın sənədləri Zəfər Alt sisteminə daxil edilməsi üçün aidiyyatı komissiyaya təqdim olunub. Qeyd edək ki, müharibə veteranı adının verilməsi təsdiq olunan və adları Zəfər Alt sisteminə daxil edilən vətəndaşlara prezidentin aylıq təqaüdünün təyin edilməsi və 2022-ci ilin yanvar ayının 1-dən hesablanaraq ödənilməsi təmin olunacaq.